Bu konkret boyunun ilk yarım saati ərzində maraqlı heç bir şey yox idi. Açığı demezdim ki darıxdırıcı oynadı, ama heç nəyinin yadda kalmadı. Ama 30-cu dəqiqədə sabahın kapısına penalti təyin olunandan sonra Qarabağ hesab açdı ve oyun bundan sonra canlandı. Ve növbəti təhlükəli vəziyyəti yaradan Sabah oldu. Hansı ki o da penalti ilə nəticələndi və bu artıq bu dəfə Qarabağın qapısına penalti təyin olundu və Sabah da bundan istifadə elədi və yəni komandalar fasiləyə artıq bir-bir hesabı ilə yollandılar. Penalti şousu belə deyək də ikinci hissədə də davam elədi. Sabah penaltini dəqiq yerinə yetirəndən sonra 10 dəqiqə təxminən 10 dəqiqə keçəndən sonra Qarabağ penaltidi qazanmaq imkanı əldə etdi və bundan da istifadə elədi Juninho, hansı ki çempionatda artıq 15-ci qolunu vurdu. Amma bu oyun 4 yenə də 4 penalti təyin olundu. Maraqlıdır ki bu dəfə də əgər əvvəllər hardasa bu bir nadir hadisə sayılırdısa, artıq son vaxtlarda xüsusən də Qarabağın iştirakı ilə keçirilən oyunlarda artıq 4 penalti təyin olundu. Sabah ilə oyunda 4 penalti təyin olundu. Bugün bu dəfə də 4 penalti təyin olundu. Amma düşünürəm ki sizcə ucuzlaşdırmamışıq penaltini. Ola bilər, ola bilər. Amma düşünürəm ki bu penaltilərlə yox, başqa situasiya həyəcanlandırır. Yəni son 3 oyunda Qarabağ nə az, nə çox, düz 8 gol buraxıb öz qapısından. Bu artıq siqnaldır. Braqa ilə oyun... Hər iki oyunda da əsas qapıcı Andrea Lunio. Bəli, bəli. Braqa ilə oyun öncəsi belə yekun təbii ki narahatçılıq yaradır. Bilmirəm, ya Medina'nın yoxluğu, ya özün göstərməyə başlayıb, ya müdafiə xəttinin mənası səhvlərə yol verməsi, ya da ki məhz elə Sabahla oyunda bu uğursuz alındı, bilmirəm, amma hər halda 3 oyuna 8 gol buraxmaq Braqa ilə oyun öncəsi doğrudan da narahatçılıq yaradır. Yəni narahatçılıq üçün əsas verir, belə deyim.